Bölgelerdeki marşrut avtobusları yenilenecek. Hazırda regionlardaki avtobusların 77%'nin yaş həddi 10 ildən artıqdır. Növbəti 5 ildə isə ölkədəki avtobus parkının yaş həddi 10 ildən aşağı salınacaq. Bu məqsədlə Dövlət Avtomobil Nəqliyyatı Xidmət tərəfindən Sumqayıt və Gəncədən başqa ölkədəki bütün daşıyıcılar qarşısında tələb qoyulub. Tələblər də həm şəhərlər arası, həm də müntəzəm marşrut xətləri üzrə fəaliyyət göstərən avtobusların yeniləri ilə əvəzlənməsi öz əksini tapıb. Çox razıyıq. Nə xoşunuza gəlir burada? Hər şəraiti var. Təmizliyi, səliqəsi. Fərqi nədir əməkləri? Cəmaatla qarşılamağı. Əvvəllər də yaxşıdır, bu da yaxşıdır. Bu daha yaxşıdır? Bu daha yaxşıdır. Komfort baxımından necədir? Necə? Yəni, burada rahatdır. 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 Rahat. O birisindən yaxşıdır da? Rahatdır. Digər marşrutlardan fərqi odur ki, genişdir içərisi. Arxadan içəri girişə daxil olurlar. Qabaqdan minirlər içəri. Lap yaxşı, rahat. Səliqəli, zəhmanlı. Ümumiyyətlə, marşrutlar yaxşı olur. Vaxtı-vaxtına gedir, gəlir. Yaxşı olur marşrutlar. Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Prospekt sadəcə olaraq yaşlı adamlar üçün nəzərdə tutulmuyor bu marşrutda. Minəndə minə bilmirlər, düşəndə düşə bilmirlər. Bu baxımdan çətinlikdir. Qalan hər şey yaxşıdır. Təşəkkürlər. Artıq avtobusların yenilənməsi prosesinə başlanılıb. Qubada şəhər daxili bir saylı marşrut xəttində mövcud olan köhnə avtobusların bir qismi yeniləri ilə əvəz edilib. Növbəti aylarda isə bir saylı marşrut xəttindəki digər avtobuslar da yeniləri ilə əvəzlənəcək. Cabir Məmmədov, Emin Kərimov, Səs TV, Quba.